Ay salam eləcəm. Necəsiniz? Çox gözlədiniz deyəsən. Çox yox, haradaydınız? İşiniz var idi deyəsən. Hə, biraz işim var idi. Necəsiniz? Nə var, nə yox? Keyfiniz, əhvalınız? Xoş gəlmisiniz. Çox sağ olun. Hər zaman siz gəlirsiniz. İlk dəfədir ev gördüyə gəlmişik sizə. Bu günlər də sizədir. Bəyəndiniz yoxsa yox? Çox gözəl. Çox doğrudan. Sağ olun. Fərqi var mı? Ev gördüyə gələndə düzdür, hədiyə azdı. Ev gördüyə gələndə gərək daha böyük hədiyə falan verdirsən. Hədiyə olaraq nə xoşlayırsın ümumiyyətlə? Hədiyə olaraq əlbəttə ətir xoşlayıram. Ətir xoşlayırsınız. Mən əslində araşdırıram qonaqlarımı ki, məsələn daha çox nə xoşlayırlar falan. Bilirəm sizin ətir xoşladığınızı. İnşallah bir dəfə gələndə ətir alarsın. Növbəti dəfə gələndə alaram, amma bu zövq məsələsidir də. Bəzən görürsən ki, əslində fərqi var, sən ətiri al, gətir. Əsas odur ki, hədiyə olsun. Amma zarafat eləyirəm, bu güllər dünyanın ən gözəl hədiyələrindən gözəldir. Özlə qarışıq var, hər rəydən var, görürsünüz? Bu qızıl güllər, hər düz deyirsən, hər çiçəkdən bir tanə var burada. Görürsünüz? Yəni güllər qədər gözəl, siz... Çox sağ olun, sağ olun. Bətər dedin. Təşəkkür edirəm, əyəllər. Yaxşı dedim, hə? Siz bir-birinizi tərifləməkdə olun, biz də az sonra olacaqları təqdim edək. Özünün də dediyi kimi belə sadə məşhuru heç yerdə görməmsiz. Sadəlik başlayacaq. Sadə insanlar. Siz də o qədər sadəlik var ki, maşallah, gözləyməsin. Mənzurə xanım bizi mehriban ailəsi ilə tanış elədi. Nə var, nə yox? Keyfiniz, əhvalınız? Maç elədiniz məni. Nə yaxşı maç elədiniz. Səmimiyyətdən irəli gələn bir şeydir əslində. Onun mahnısını bəyənmir. Deyirəm, ay mağam, nə qədər oynatmadım okulunda, bu iki dənədən bir okulunda. Sənət yoldaşları illərdə onun qapısını açmır. Dəvətdən də çox şey alsınız, deyim ki? Çağırım girsən, gəlsinlər. Məndən məsləhət edəyiz, tamaşasılar. Məhşur niyə evindən köçmək istəyir? Az sonra buradan köçməliyəm, ona görə sizə demədim ki, gəlməyir. Xanım sənətçi niyə bu suala cavab vermək istəmədi? Ev neçə kvadratdır? Nə inirsən? Alıb aparacam. Az sonra Şaiqlə ev gördüdə. Tamaşaçılarımıza məlumat verim ki, biz Mənzurə xanımın ev gördüsündəyik bugün əziz tamaşaçılar. Bugün evinizin qapısını bizə açdınız. Bəli. Bizi evinizdən tanış eləyəcəksiniz, maraqlı söhbətlərimiz olacaq sizlə. Mən mükəmməl şəkildə hazırlaşmışam. Bir, nə bilirəm, onu eləyərəm yaxşı, siz nə desəniz. Yəni, hər şey olduğu kimi. Olduğu kimi. Düzdürmü? Mən hər şey olduğu kimiyəm. Mən də o yalan, falan, nəsə kamera gördüm belə, bu şeylər məndə yoxdur. Elə insanları çox sevir. Səmmiyyət də, ən azından səmmiyyət vacibdir. Aşağıda bizi bir xeyli gözlətdizi. Gözlədisən, mühafizə ki gəlsin, bizi qaldırsın. Sonra zəyin vurdum, kim açdı qapını? Mühafizə ki. Açdım, atıb. Bir gücə gücə axı. Yenə evi yox. Xüsusun mühafizə ki, nəzadla gəzirsiniz belə, yoxsa? Nə, yox. Dedim, bəlkə ola bilər. Sadə insanlar gəzmirlər, axısını bilirsən. Sadəlik başlayacaq. Sadə insanlar. Sizdə o qədər sadəlik var ki, maşallah, gözləyməsin. Hə, başlayaq mı? Başlayaq. Girişdən başlamaq istəyirəm, çox sağ olun. Ayaqqabın hansız? Ayaqqabı ilə alam, sən də ayaqqabın hansız? Mən ayaqqabın alam. Çardır ayaqqabları. Çardaq. Bəli, bəli, ayaqqabılar qoyuruz bura. Təzədir deyəsən bunlara. Yox, təzə deyil. Əslində, heç kişi üçün nəzərdə tutduğum belə bir... Kişi üçün olanı yoxdur mu? Yoxdur. Sən də qay... Gələr gəlməz bir qol. Gələr gəlməz bir qol. Xoş gəldiniz. Xoş gəlmişik. Çox gözəl eviniz var. Sağlığınızda qismət olsun. Çox sağ olun. Çox sağ olun. Mənim də hər zaman tək olmuram da. Maşa, ailə üzvləri falan. Əslində təkəm, amma ki, anam həmişə yanımdadır, bacım yanımdadır. Nə gözəl. Yəni, kimlər mənə çox yaxındır, hər zaman çəkilişlərdə yanımda olurlar. Dəstək olurlar sizə də, əsas odur. Bəli, təbii ki, dəstək olurlar. Ümumiyyətlə, yəni, ailə üzvlərini falan xoşlayırsınız da, yəqin ki, çökmək də olar, əlbəttə olar. Burada bizim bir işimiz yoxdur. Maç elədiniz məni, nə yaxşı maç elədiniz. Səmmiyyətdən irəli gələn bir şeydir əslində. Anamızın adı nədir? Abuzəndə xanım. Nə? Abuzəndə. Abuzəndə, maşallah, ada bir bax. Abuzəndə, hə? Çiçəkləri bura qoyum. Qısaca demək olmur bunu? Valla, hələ. Yoxsa elə?
Vallahi olanımız odur. Niye kısa deyirsən ki, mənim anamın adı necədir? Abu Zəndə. Bəli. Çox gözəl addır. Əslində mənası nədir bu adın? Su içində gül dəstəsi. Su içində gül dəstəsi. Maşallah. Bacınız, adınız nədir? Bacım Nazilə xanım. Nazilə. Maşallah. Bacımın maşallah. Yoldaşıdır Oktay. Bacınızın yoldaşı. Xoş gördük sizlə də görüşüm. Nə hərsiz, nə var, nə yox. Hər zaman belə bir yerdə olursunuz, yoxsa? Hər zaman olur. Çəkiliş olduğu anam üçün. Anam hər zaman. Yo. Mənim anam hər zaman yanımdadır. Hə. Bacım hərdən yardımcı olur, gəlir mənə. Kömək eləyir falan. Ev işləri də yoxsa ümumiyyətlə? Orada oturaq. Hə. Maşallah, hazırlıq falan görmüşsü. Bəli, sizə hazırlıq görmüşəm. Əməli başdı. Şirniyyat, tort. Bəli, tort. Nə gözəl. Çay. Çay, çay olacaq da biraz. Hər şey olacaq. Çox gözəl. Sən bir daha xoş gəldin bizə. Çox sağ olun. Sizin İlk dəfədir gəlişimiz. İndi bizim necə özümüzü rahat hiss eləməyimiz təbii ki sizdən asılı olacaq da. Təbii ki, mənim. Onlara necə münasibət göstərəcəksinizsə. Mən hər dəfə münasibətim yaxşı olur. Yəni evə gələn qonağa mənə gəlir ki, yaxşınızı göstərərlər ki, bir daha gəlsin. Yo, bəzən elə insan olur ki, təkliyi sevir. Məsələn, çox qonaq qara falan istəmir də. Yo, bilirsiniz, o kameradan qaçan insanlar var. Yəni bu təbiilikdir. Siz gəlmisiniz. Mənim evimdə anamı harbasa qovan deyiləm ki, harasa düzdür. Gəlmisən, xoş gəlmisən, anam da mənim yanımdadır. Bütün analara deyir, canımız qurbandır, bizim də anamız hər zaman yanımdadır. Allah ömür anam versin. Olmasa elə bir həyat yoxdur mənə, düzdür, yəni düzdür. Onu da biləsiniz. O deyir, nə qədər sözləşsək də, o çəkişsək, bəkişsək, nə olsa da, amma ki, anam hər zaman böyüdür, yanımdadır. Böyüdür də, böyülərə hər zaman ehtiyac olur. Bəli, musiqi işlərinə falan qarışır anam. Bəli, dinləyirsiniz ümumiyyətlə? Bəyənirsiniz anam mahnılarını? Anam birinci. Anam birinci. Ay canım. Mahnıları elə bil gətirəndə deyir ki, yox, bu mahnı yaxşı deyil. Bu yaxşı deyil. Hə. Deyirəm, niyə anamız köhnələrə qulaq asır. Əslində deyim də sizə, köhnələrə qulaq asır. Bir lirika gətirən kimi deyir, əşi yox. Ağlamalıyız biz. Hə, yox. Deyir, yox, bu lirika. Deyirəm, ay mağam, nə qədər oynaq mahnı oxuyundu, bu iki dənə də lirika. Ümumiyyətlə sevmir.